Bura baş su ayrıcıda Dağıstan Azərbaycan sərhədli Zaqatala rayonu ərazisində ən yüksək zirvələrdən biridir. Böyük Samalit dağıdır. 3658 metr təxminən dəniz səviyyəsindən yüksəkliyi var. Bu yanda qalır Azərbaycan tərəfi. Bu Xalaxel gölüdür. Təxminən 3060 metr yüksəklikdə. Bu yanda isə qalır Dağıstan tərəfi. Burada da bir xeyli, bir 4 dənə təxminən kiçik göllər var. Buradan biri görsənir, orada ikisi, biri kiçik, biri böyük görsənir. 2 dənə orta böyüklükdə göldə, bax bu qarşıdadır. Bu isə Dağıstan tərəfi. Durduğumuz bax bu yer gedən silsilədə baş su ayrıcı. Burada Azərbaycan tərəfi yenidən.